Salam əziz şagirdlər, hər vaxtınız xeyirli olsun. Həmişə yaxşı olun. Bu gün mən sizə listening mövzusunu izah edəcəm. Ə bilirəm ki, listening mövzusu sizi çox narahat edir. Bəzən aranızda eləliər var ki, bunu işləmək istəmir. Yəni bir çox sual orada variantlarda tapıb yazır ki, boş qalmasın və həmin atdığı, yəni yazdığı sualların cavabları bəzən doğru, bəzən də səhv olur. Amma inanın, bu videonu baxandan sonra, bu videonu izlədikdən sonra siz listeningi sevərək işləyəcəksiniz, tam əminliklə deyirəm. Hətta bunun Mənim videomı baxandan sonra başqa bir listing tapıb onun üstündə bunu sneyəcəksiniz. Buna da əminəm. Yəni aranızda bu cür uşaqlar da olacaq. Ona görə məni diqqətlə dinleyin və əgər bəyənəcəksizsə çoxlu like'lar göndərirsiz, kanalıma abunə olarsınız. Ondan sonra mən bu tipli videolar çəkib atacam. Sizə asand olsun, mənim bir köməyim dəyilsin inşallah. Bu ay da bilirsiz, aprel ayında 9-ların imtahanı olacaq. Xüsusən 9-ların videonu izləməyin istərdim ki, onlara bir köməyim dəyilsin. Ola bilsin, incə kimi elə uşaqlar var ki, lisnikte çətinlik çəkir. Bəl bəlkə də bu bir şansdır. Bunu dinləsələr listeningi daha rahatlıqla işləyəcəklər. İndi keçək əsas mövzuyə. Ümumiyyətlə uşaqlar listening nədir? Listening dinləmədir. Reading-lə bunun elə bir fərqi yoxdur. Sadəcə olaraq belə fərqi var ki, reading qarşımızda olan bir mətndir, hansı ki ona baxaraq Ə, doğru düzgün cavabları yazırıq, tapa bilmədiklərimizi ora baxıb, yəni köçürdüb yaza bilərik. Amolistningdə deməli belə bir şey yoxdur. Listening dinləyib işləyirik. Ə, amma mən sizə bir şey deyim, yəni listening reading-dən daha asandır. Yəni listeningin cavablarını daha asanlıqla tapmaq olur. Ə, əlbəttə ki, bunu necə edə bilərik? Lüğəti əzbərləməklə, lüğəti əgər bilsək, çoxlu lüğətdə sözlər əzbərləsək inanın biz listinqi dinləmədən işləyə biləcək ən azı yəni 6 sualdan 5ini 4ünü yazıb yəni düzgün yazıb sualları düzgün cavablandıra biləcək. İndi gəlin mən sizə ə, bu listeningin ə, dinləmədən işlənmə yolunu izah edim. Ekranda görürsüz, bir dənə listening tapmışam. Bu səhv etmirəmsə, bu ilki kainat ə, deməli kursunun buraxılışlar üçün nəzərdə tutduğu 26.02.2023-cü ildə tərtib etdiyi bir testdir və ordakı listeningi izah edəcəm sizə. Baxaq, Listening to the passage and answer the question. Gedir mətni dinliyin və suallar cavablandırın. Biz mətni dinləməyəcəyik. Biz öz qaydamızla gedəcəyik, amma mətni dinləyəcək uşaqlar. Yəni bu qaydanı tətbiq etdikdən sonra mətni bir dəfə olsa dinləyəcək görək bizim tətbiq etdiyimiz qayda doğrudur, yoxsa yanlışdır. Deməli, baxaq 20-ci sual, 25-ci sual. The passage is mainly about. Mətn <coughs> nə haqqdadır? Mətn nə haqqdadır? Baxaq diqqətlə görək mətn nə haqqdadır. Burda qeyd olunub Asian countries A variantında Asiya öçələri, B variantında intelligence smart and social animal, ağıllı, smart biləriş, dərəkalı, yəni e, social da ünsiyyətçi heyvandır, heyvan, yəni heyvanlar desəm bu mövzu olacaq. C variantında new world monkeys, e, new yəni yeni dünya, yeni nəsl meymunları, D variantında rainforest, yəni tropik meşələr, E variantı Afrika African region, yəni Afrika ölkələri. Mən fikirləşirəm, uşaqlar, fikir verirsiz variantlara, A-ya, B-yə, C-yə, D-yə, E-yə. Bunlar variantlar arasında demək olar bütün variantlar fərqlidir, amma bunlar arasında B və C variantları bir-birinə bənzəyir. Yəni B variantı ilə C variantı. Çünki birində yazdıb ki, ağıllı, tərəçalı heyvan, digərində yazdıb ki, dünya, yəni yeni nəsil məmumlar. Ona görə mən fikirləşirəm ki, mövzu heyvan Yəni heyvanlar haqqındadır. 26-ya baxın. Complete the sentence according to the passage. Mətni dinləyərək biz bu, deməli, meymunlar haqqında olan sualı tamamlamalıyıq. Deməli, mən artıq əmin oldum ki, mənim mövzum meymunlar haqqındadır amma yeni nəsill məmurlar haqqındadırdı yoxsa ümumi məmurlar haqqındadırdı bax bunu tam əmin deyiləm ona görə mütləq dinləməliyəm 26-ya baxaq monkeys are intelligent so məmurlar ağıllıdılar elə ağıllıdılar a variantı they can steal people clothes from humans onlar heyvanlar insanların paltarlarını insanlardan oğurlayırlar deməli bu məncə ağıllı heyvana xas olan bir xüsusiyyət deyil b variantı they sleep 13 the trees ağaçlarda yatırlar məncə heç bir ağıllı meymun yəni ağacda yatmağına görə yəni bu ağıllı meymun sayılabilməz. Çünki ağıllı meymunun bu nəadiyyəti yoxdur. Biz belə deyək, uşaq vaxtından, yəni cizgi filmlərə baxırıq və yaxud meymun haqqında və yaxud filimlərə baxırıq ki, məhəmmurlar daha çox ağaçlarda yaşayırlar. Yəni orada yatırlar. Buna onların yaşayış tərzinə deyək. Yəni ağla heç bir adət yoxdur. C variantında they can understand human language. Mən bunu saxlayacam. Yəni insan dilini anlayırlar. D variantda they live in a tribe. Tribe nədir uşaqlar? Yəni tayfa, ya qrup formasında yaşayırlar. Məncə bunun ağla da adəti yoxdur. Yəni qrup halında yaşama heyvanlara xas olan, yenə deyirəm, bir xüsusiyyətdir. They look like appearance, xarici görünüşcə insanlara bəzən də bunu da ağla adiyatı yoxdur. 27-yə baxaq. Choose the correct variant according to the passage, mətna uyğun düzgün variantını seçməliyik. A variantı. Sometimes monkeys steal the food from humans. Bəzən heyvanlar, yəni meymunlar insanların yeməklərini əllərindən alırlar. Mən bu ə, sualı saxlayıram, çünki ola bilər mətndə belə bir cümlə dəilsin, mən ona görə onu dairə alacam. Mankis B variantı haven't got tried, bu səhvdir. Nəyə görə səhvdir, uşaqlar? Axı biz 26-da qeyd etdik ki, onların onlar ə, Deməli nihalıqda yaşayırlar. Deməli ə, qrup halında yaşayırlar da. Biz də yenə deyirəm, ən azından bilgimiz var ki, meymunlar qrup halında yaşayırlar. Ona görə bu mən bu səhv variantı səhv götürəcəm. Monkeys are vegetarian and they only eat fruit and vegetable. Bunu da saxlayacam nəyə görə? Çünki meymunlar ə belədir. Bəzi meymunlar tələvəz meyvə yeyir. Elləri də vardır ki, ətiyə bilər. Ona görə də onu saxlayacam. D variantında monkeys can speak the, ə, the human language, yəni insan dilində danışa bilirlər. Məncə danışa bilməzlər. Yəni elə bir hələ elə bir alim yoxdur ki, çıxartsın bir meymunu ki, bu meymun danışa bilir. Meymun dilini ə, insan dilini başa düşmək başqa, mə, ə, insan ə, dilində danışmaq başqa. Məncə danışa bilmir. Ona görə də D variantı səhvdir. Monkey is always sleep on the ground. Bu da səhvdir çünki onlar öz təhlükəsizliyini qorumaq üçün ağac yerdə yox ağacda yatırlar. Ona görə məncə həm də fikri verirsiniz meymunlar həmçə ağacdan ağaca hoppanır da. Ona görə bu səhvdir. Burada deməli ya A-dır ya C-dir, düzdürmü? Amma 26-da dəqiqlətdi C-dir, 25-də isə dedik ki ya B-dir ya C-dir keçək 28-ə. 28-də uşaqlar bizə yanlışı istir, səhv istir. Wrong səhv deməkdir. Bir də the new world monkeys are found in the uh, Asian countries and the African uh, region. Deməli, yeni nəsl meymunları Afrika və Asiya, Afrika regionlarında və Asiya ölkələrində tapılır. Məncə burada ə, bizdən deməli səhvdir. Məncə bu səhv olacaq. Çünki yeni ə, növ meymunlar iki bölgədən birində olmalıdı. Ona görə mən fikirləşirəm çünki bu səhvdir. Sonra ee ikidə Mankids live in the forest and they sleep on the trees. Bəli, bu doğru fikirdir, amma şərtə görə səhvdir. Ona görə 2-ni də götürürəm. Deməli, 3-də "Monkeys can understand", yəni onlar insan dilini başa düşür, doğrudur. Çünki biz bir axd orada qeyd etdik ki, onlar insan dilini başa düşürlər, 26-da. Amma mənə şərt 38-i səhv istəyir. Ona görə 3-də səhvdir. 4-də "Monkeys always work uh, separately to get their food". Məncə bu uh, səf versiyadır. Nəyə görə? Çünki onlar qrup halında yaşayırlarsa, məntiq nə üçləşəkdə? Əlbəttə yeməyi də qrup halında ə, tapacaqlar. Burada separately sözü var. Separately isə ayrı-ayrılıqda. Yəni hərəsi öz başına da hər meymun özü üçün yemək axtarır. Məncə bu səhvdir. Mən fikirləşirəm ki, burada 1 ilə 4-dür. Yəni 1 ilə 4, 1 ilə 4 halı varianta gəlir. Burada fikirləşirəm C-dir. Baxaq 29-a. Which information isn't given in the passage? Hansı mətninə uyğun, yəni hansı sual yoxdur da, hansı sualın cavabı mətndə yoxdur? A variantında ə, the place where monkey sleep. Yəni meymunun yatdığı yer. Meymunun yatdığı yer var. Ya biz də deyirik ki, ağaçda yatırlar. A gedir. B-də how many hours monkey sleep a day? Demə, meymunlar gün ərzində neçə saat yatır? Mən oxudum, sadə aid bir şey yoxdur, məncə elə burda B variantı olacaq. C-də the place where the new world monkeys live. Yeni nəsil meymunlar yaşar məskənləri verilib. Burda ya Asiya ölkələrində ya da Afra regionudur. Ona görə C-də getdim. D-də what is the main two categories of monkeys are? Əsas iki kateqoriyadır və həmin o kateqoriya bölünmüş meymun kateqoriyaları hanslardır? Yəni iki növ meymunlar tapılıb və həmin meymunlar hanslardır? Bu da məncə biri Afrikadadır, biri də Asiyadadır. D-də getdim. Yedə, what monkeys eat? Mən də dedim ki, meymunlar, bəzi meymunlar ət yeyə bilər, bəziləri tərəvəz, bəziləri meyvə. Və 30-da. Mən də burada fikirləşmişəm uşaqlar. Burada hansı variantı dedik? B variantı. 30-da. Rise is a synonym of the word smart. Mən smart sözünə sinonim nə götürərəm? Bax, burada intelligent. Ona görə mən sizə deyirəm, uşaqlar, sözləri hər zaman sinonim, antonim formasında öyrənin ki, bunu yaza bilərsiz. Intelligent sözünü qeyd etdim. Bu qədər. İndi gəlin burdan çıxaq, yəni ıı, belə deyək, bu variantları özünüz qeyd edin, mən dediyim variantları qeyd edin. Mən burdan çıxıb listeningi bu dəfə dinlədəcəm sizə. Ümumi hamımız dinləyəcəyik. Ondan sonra qaytarıq, təzə vərəqdə həmin bildiyimiz, burada qeyd etdiklərimizi təkrarən həmin təmiz səhifədə qeyd edəcək. Görək düz alınır, yoxsa səhv. Deməli, çıxaq burdan. <coughs> deməli, daxil olaq. Daxil olaq, deməli, hara listening monkeys are interesting animals they have got hair on their body they have a face similar to a human face monkeys are generally vegetarian so they like fruits and vegetables but they can eat insects too there are two main categories of monkeys New World monkeys and Old World monkeys. The New World monkeys are found in the regions of South America and North America, whereas the Old World monkeys are found in the Asian countries and the African region. Monkeys are intelligent animals, they can use stones and they can peel fruits. Scientists teach them the human language and they can understand it, but they can't speak it. Monkeys are also social animals. They have got tribes. They live in the rainforests and they sleep on the trees. They work together and they get their food. Sometimes they work together and they steal their food from humans. Çox gözəl uşaqlar, dinlədik. Mən dediyim kimi həmin e, variantları qeyd edirəm. Siz də razılaşırsınızsa qeyd edək. Biz mə 1-25-də dinlədikdə orada görürsüz, deyir ki, ağıllı və e, social animaldır. Burda B olacaq. 26-da monkeys elə ağıllıdırlar ki, onlar they can understand human language. Çünki orada deyirlər ki, the monkeys are e, səhv etmirəmsə yazır peel apples deyir. Yəni onlar peel fruits da, onlar meyvələri soymaq bacarır. Bir də deyir ki, they can some scientists search that they can understand human language. Yəni bəzi alimlər axtarış etmişlər ki, yəni qərarə gəlmişdirlər ki, onlar hətta insan dilini başa düşür. Ona görə də bu da C variantı olacaq. 27-də baxın mən sizə ona görə dedim ki B-nə A-nı C-ni saxlayın. Orda məmumlar deyir some some man kids deyir it e, insect Yəni bəzi e, insekt, yəni nədir insekt? E, həşərat. Bəzi meymunlar və həşərat yeyir. Ona görə burda C variantı yox uşaqlar. Burda olacaq A variantı. Düzdümü? Yəni bəzi heyvanlar, bəzi meymunlar insanların əllərindən onların yeməklərini oğurlayırlar. Sonra 28-də dedik hansı fikirlər səhvdir? Gördünüzmü? Mən dedim sizə orada olacaq 1, bir, bir də olacaq orada C variantı. Düzdür? Ona görə e, səhv səf variantı tapdırdı da. Deməli, mankis Andes the human I am sorry. 1-dən 4 burda olacaq variant C. Düzdür uşaqlar? Çünki onlar separateli halda yaşamırdılar da. Separateli nə deməkdir? Ayrılıqda yaşam. Onlar tribe formasında yaşayırdılar. 29-u da mən sizə dedim ki, orada variant olacaq. Onların günərlə neçə saat yatılması verilməmişdi. B variantı. Buna da biz tapdıq. 1 t legend dərəkalı ağıllı aydın oldu bax bu qədər deməli uşaqlar belə bir nəticəyə gəldik ki biz listeningi dinləmədən işləyə bilərik və hətta suallarımızın hamısı doğru çıxa bilər və istəsəniz ikinci dəfə yenə də özünüzün dinləyə bilərsiniz daha dəqiqləşdirmək üçün amma bu tam doğru variantlardır Məncə bu qədər kifayətdir. İnşallah gələn videolarda mən yenə də bu tipli, e, deməli, riskinqlər etdirəcəyəm sizə. Yəni sizlə birlikdə edərik. E, hansı suallarınız olsa, şərh hissəsinə yazarsınız. Mən e, canlı ilə başlan suallarınızı cavablandıracam. E, Bəyənəsəniz e, videolarımız axarlı olacaq, davamlı olacaq e, və inşallah mən elə əminəm ki, bu videolarım əsasən 9-cu siniflərə Xeyri dəyəcək çünki onlar aprel ayında imtahan verir. Məncə əsas məqamdır. Məncə bu videoları dinləysəniz və bunlara baxsanız, sizin səhfləriniz listeningdə, readingdə az çıxacaq. Hələlik inşallah gələn dərslərdə, gələn videolarda görüşərik.